Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər, əziz məktəblilər. Bugün bildiyimiz kimi kurslarına qəbul imtihanı keçirildi və 10-cu siniflərdə iştirak edən riyaziyyat sualları ilə gəlin tanış olaq. Qeyd edim ki, bu sualları ilə növbəti buraxılış imtihanlarını hazırlaşan abituriyentlər də çalışa bilər və sualı yaxınlaşdırıram. Siz məndən qabaq skrin edib sualı çalışa bilərsiniz. Birinci sual, ifadəsinin qiymətini tapın. Ədədi modulu. 7 çıx 9, mənfi 2. Mənfi 2 modulu müsbət 2. Burada birinci vurmanı eləyirik. Mənfi 6, 3 çıx 6, mənfi 3 modulu 3. Məxrəcində 1-in modulu 1, üstə gəl, mənfi 1-in modulu müsbət 1. Beləliklə, sürətində mənfi 1, məxrəcində isə 2 alınır. Və cavab mənfi 1 bölü 2. İkinci sual. B, AC 90 dərəcədən böyükdür. AB 8-dir. AC'nin ala biləcəyi ən kiçik tam qiymət tələb olunur. Burada üç bıçaq bərabərsizliyinə görə 12 kiçik olmalıdır digər iki tərəfin cəmindən. Böyük olmalıdır. Kök altında onların kvadratları cəmindən. Yəni bunu həndəsənə yəni üç bucaqlar bilməsindən tanıyırsınız. Və burada x-ın alı həll etsək, burada birinci, ikinci, ne bir də həll etsək, hər iki tərəf kvadratı yüksəlsə, x kvadrat plus 64 kiçikdir 144. X kvadrat kiçikdir 144 64 80 qalsın burada. Burada digər tərəfdən baxsa 12 kiçikdir 8 plus x, x böyüdür 12 çıx 8, 4. Yəni 4-dən böyük, amma kvadratları 80-dən kiçik olmalıdır. 4-dən böyük olmalıdır, amma kvadratı 80-dən kiçik olmalıdır. Yəni 5, 6, 7, 8. Amma x-ın ala biləcəyi tam qiymətlər bunlardır. Bəli, amma alacağı ən kiçik tam qiymət 5. Üçüncü sual. Bir hədlisinin dərəcəsini tapın. Bir hədlinin dərəcəsi onda iştirak edən hərflərin üstlərinin cəminə deyilir. A hərfinin üstü 1-dir. Yəni, heç nə yoxdur. O deməkdir ki, 1-dir. B hərfinin üstü 2-dir. C hərfinin üstü 5-dir. 5 görürəm, hər halda 5-dir. Və toplam 8. Bir hədlinin dərəcəsi. Orada 2-nin üstündəki 3 nəzərə alınmır. Xeyir. Çünki ancaq hərflərin üstünü toplamaq lazımdır. Dördüncü sual. İki oxşar düzbucaqlıdan birinin eni 3, uzunluğu isə 8-dir. Yəni burada 3, uzunluğu 8. Yanda digər bir böyük düzbucaqlı var və onun eni 12-dir, amma uzunluğu bilinmir. Uzunluğu tələb olunur. Və oxşar fiqurlarda uyğun tərəflərin nisbətləri bərabər olmalıdır. Yəni balaca düzbucaqlının eni bölünsün böyük düzbucaqlının eni bərabərdir. Balaca düzbucaqlının uzunluğu bölünsün böyük düzbucaqlının uzunluğuna. Belə bir tənasib dəyərini qururuq. 3x bərabərdir 96. X bərabərdir 96 böl 3. X bərabərdir 32. Aşağıdakılardan hansı çox hədlinin vuruqlarından biri deyil? Burada x üzəri 8 olar herhalde. Minus 4x 6 minus x4 plus 4x kvadrat ifadəsini gəlin vuruqlara ayıraq. Birinci ilə, ikinci, üçüncü ilə, dördüncü ilə bir kere orta vuruq çıxardırıq. Mötərzi xaricinə x üzəri 6-nı çıxardırıq. X kvadrat minus 4 qalır. Və üçüncü ilə, dördüncü ilə də mənfi x kvadratını çıxardırıq. Mötərzi xaricinə x kvadrat minus 4 qalır və bərabər. X kvadrat minus 4 ortaq da onu çıxardırıq. Mötərzi xaricinə içərdə isə x6 minus x2 qalır. Və sonra bunu yenə vuruqlara ayırırıq. Yəni x kvadrat çıx 4 a minus b a plus b olaraq x minus 2 x plus 2 vuruqlara ayrılır. İkinci tərəfdə isə yəni ki burada x kvadrat mötərzi xaricinə çıxır və orada x 4 minus 1 qalır. O yenidən ayrılır x kvadrat minus 1 və x kvadrat plus 1 hətta burada x kvadrat minus 1 də ayrıla bilər. Yəni x minus 1 x plus 1 belə. Vuruqlarının biri deyil. A bəndi x plus 2 görürsünüz ki, var onun vuruqlarının.
vuruklarından biridir. B bəndində x minus 2 göstərilib, o da var, onun vuruqlarından biridir. C bəndində x göstərilib, o da var burada, görürsünüz. D bəndində x kvadrat plus 2, o yoxdur. Amma Y bəndi var, x kvadrat plus 1 burada var. Aydındır. Nəyirə burada x kvadrat üstə gəl 2, onun vuruqlarından biri deyil. 6. Paralelogramdır. Kör bucaq 135 dərəcədirsə, iti bucaq 180 dərəcə minus 135 dərəcə bərabərdir. 45 dərəcə olar, çünki bir tərəfli bucaqların cəmi 180 dərəcədir. AY üçlüsə o zaman bu iti bucağı da 45 dərəcə olacaq və bu katetlər bərabər olacaq. Yəni hündürlüyü də 3 sayılacaq. Çünki iti bucaqlar bərabərdir, katetlər də bərabər olmalı, düz bucaqlı, üç bucaqda. Və paralelogramın sahəsi tərəfə tərəfə çəkilmiş hündürlük hasilinə bərabərdir. AHA. A yəni deyir ki, paralelogramın uzunluğu 3 üstə 4, 7-dir görürsünüz. Hündürlük isə yəni onun uzunluğuna indirilmiş hündürlük, yəni kiçik hündürlük 3-dür. Ona görə 7 vuru 3 cavab 21. 7-ci sual bir hesablamadır. Nəxrəcində 2-də 1 üzəri mənfi 2 bilirik ki, 4 eləyir. 1 böl 2-də 1 üstü müsbət 2 deməkdir. Sürətdə mənfi 2-də 1 üzəri mənfi 6, 1 böl mənfi 2-də 1 üzəri müsbət 6-dır və 64 alınır burada sonucda. Çünki 2 üzəri 6, 64 eləyir. Burada bu heç, bu mənfi qalır burada, bu qarşıdakı o heç. Amma 2 üstü mənfi 4, 1 böl 2 üstü müsbət 4-dür, yəni 16-dır. Ondan sonra iç sarı aparıq. 4, 4, 4-də mənfi 1 cavabdır. Səkizinci sual sadə xətti tənliyidir. Tənliyi həll edin. Nə tərzələri vurub açıq. Məçhullar bir yana, məlumlar digər yana. Yəni, 3x minus 2x bərabərdir. 10 çıx, 9, 6 üstə 4, 10. Və x bərabərdir 1. A bəndi. 9-cu sual kəsi bərabərsizliyidir. Biz bilirik ki, rasional bərabərsizliklərdə intervallar üsulu ilə həll olunur. Burada birinci ifadə x kvadrat plus 5-dir və onun sıfırı yoxdur. Yəni, x kvadrat plus 5-i sıfıra bərabər yazanda, o hər zaman müsbət ifadədir, başqa cür edilsək. Yəni, onun sıfırı yoxdur, o heç. Qalır x plus 6 və x minus 2. Onları biz ayrı-ayrılıqda sıfıra bərabər etsək, x bərabərdir. Mənfi 6, məxrəcində də x bərabərdir, 2 alarıq. Təbii ki, 2 özü həll deyil. Yəni, ədəd oxunda mənfi 6-nı içinə özə qaralayırıq. Çünki bərabər var misalımızda. Yəni, sıfıra bərabər, yəni mənfi 6 özü həldir. Amma 2 həll deyil. Çünki o məxrəcin sıfırıdır. Ona görə onu boş saxlayırıq içində. Sonra belə dalğaları ayırırıq və 2-dən sağda kəsir özünü müsbət aparır. Çünki x-i yenə 3 qoyanda yuxarıda 9, aşağıda 1, yəni müsbət bir nəticə alınır. Müsbət və növbələşdirə bilərik, problem yoxdur. Və biz bilirik ki, ucu sola doğru olanda bəzi uşaqlar çaşırlar, kiçikdir, böyükdir işarələr. Yəni, minus yazılmış intervalı qəbul eləmək lazımdır. Ona görə minus yazılmış interval bizdə buradır, mənfi 6-dan 2-yə qədər, mənfi 6 qapalı, 2 açıq. Bizim bərabərsizliyin həllər çoxluğudur, amma cəm tələb olunur. Yəni, mənfi 6, mənfi 5, mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1, 0, 1, 2, 0, 1, 2 yox, daha doğrusu. Birlər islah olunur. Və mənfi 6, mənfi 5, mənfi 4, mənfi 3, mənfi 2 qalır. O isə mənfi 19 alınır. Yox. Mənfi 20 alınır. A bəndi. 10-cu sual. 24 metr hündürlükdən şaquli aşağı atılmış top hər dəfə düşdüyü hündürlüyün yarısı qədər hündürlüyə qalxır. Top yerdən sabit qalana qədər ümumi olaraq neçə metr yol gedir? Deməli, burada 24 metr bu silsilədən doğan bir məsələdir. Nəsə, 24 metr hündürlükdən şaquli aşağı atılmış top hər dəfə düşdüyü hündürlüyünün yarısı qədər yol gedir. Yəni,
Birinci gelir 12 metre. Sonra 6 metre. Sonra yani iki defa azalır her defa 3 metre. Ondan sonra ama bir tane de şey var ki 24 metre de biz götürmeli. Çünkü bu atır topu. Topu atır. Bu 24 metre gelir. Sonra bu kalkır. 12 metre kalkır. Sonra yine 6 metre kalkır. Bu bile kalkır da topu atır yine bile. De bile. Demek bu yani bilgi top atıldı. Maralı buradan bile atıldı. 24 metre. Bu yere değdi kalktı. 12 metre kalktı yukarı. Yine değdi. 6 metre kalktı bu bile. 3 bir tam oldu. Bu sonsuz azalan hendese sesi gelir çıkar. S beraberdir. B1 bölünsün. 1 minus Q sonsuz azalan hendese sesi. Yani cem düsturadı. B1 yani 24. Q yani 2'de 1. Burada 24'ten sonra 12 silse vurgucuyoruz ki 2'de 1'di. Q 12 bölü 24. Şimdi burada 48 metre aldım. Beyefendi. 11. sual hem 2 hem de 3'e bölündüğüne göre anı tapın. 2 3'e bölünürse onda bunun sonu 100%. Cüt rakamda geri 2'ye bölünürse 0 olabilir 2, 4, 6, 8 ama elesini seçeyim ki yerine koyanda 3'e tam bölünsün. Yere rakamlarının cemi 3'e tam bölünsün. Çünkü burada 4 uygundu. Niye? Çünkü yerine 4 koyanda rakamlarının cemi 12 ile ve 12 3'e tam bölünür. Ona göre 4 doğru cevaptı. Sonra 13. sual kvadrat da bu cevaptı. Bilir ki diagonal bölür yarıya 45 derece 45 derece. Bura 60 derece olur. Ve orası soruşulur. Niye o 60 derece olur? Çünkü bu üç bucağdan bakanda, koyma onu göstereyim. Bu buradan bakanda, burada. Bura 45 diye. Bura 45 diye, bura 15 diye. Bu harici bucaktı, değil mi? Böyle diyeyim. Harici bucak, özüne komşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Bakın, aldığı yukarıya niye 45 derece yazdım? Çünkü bilirik kvadratın diagonalı onun bucağının tam bölünür. Yani 45-45 ayırır. Hem aşağıdan hem yukarıdan. Onun göre cevap burada 60 derece. 14. sual bir hesaplamadı. 4 minus, tabii ki birinci biz bunları hesaplamalıyız. 4 minus 5'te 1 olur. 5'te 19. 5 minus 4'te 1 olur. 4'te 19. Ondan sonra bölmek lazımdı. 5'te 19'u. 4'te 19'a nöqtəli bölmeyle böyle. Birinci kəsir olduğu kimi kalır. İkinci kəsir tersine çevrilir, vurulur. 19'lar ixtisar olunur. 5'te 4 kalır. Ondan sonra bölmeni eləmək lazımdır. Yani bu bölmeni. 5'te 4 böl. 5'te 4 aydın. Mesela de 1 eləyir. 1 eləyir. Burada da 2 var. Çıxma mənim yerine yetirir. 2 çıx 1 beraberdir. 1 alınır. 15. Bir məhsul satış qiyməti maya dəyərinin üzerine 50% əlavə edərək hesablanmışdır. Bu məhsul satış qiymətinə görə 14% indirim edilerek satılarsa əldir. Gəl bir eləyək. Məhsul maya dəyərini götürək 100 manat. 50% əlavə edir. Satış. Yəni 50% koyur. 100 manatın 50% 50 manat eləyir və 100 manat üstü 50 manat olur 150 manat. Və bu məhsul satış qiymətinə görə 14% indirim edilərək satılarsa, yəni bu satış qiyməti 150 manatdır. İndi buna 14% indirim eləyək. Yəni 150 manatın dan çıxaq 150 manatın 14%-ni. ...21 manat. 150 minus 21, 100. 29 manat. Oldu. Şimdi elde edilen gelir neçə faiz olur? Yani bu değeri bunun 100 manatdır. 100 manat idi. Şimdi bu 129 manatı satarsan, elbette ki 29 faiz gelirdi. Yani 100 manat 100 faiz ise 129 manat neçə faizdir? 29 faiz.
Yəni burada tənasüb də qurmaq olar, belə çıxma ilə də göstərmək olar. 6-cı sinifdə cəmiyyət dəyişməsinin faizli ifadəsi. Yəni son qiymətdən başlanğıc qiymətə çıxdım və aldığım cavabı əvvəlki qiymətə bölüb, yəni maya dəyərinə bölüb 100% vururam. Ona görə belə onun həlli yolunu belə də göstərmək olar. Tənasüb də qurmaq olar, şifahi də görmək olar. 29. Yəni mən belə yazdım. Sualları ilə indi baxıram, sizlə baxmamışam qabaqcadan. Əgər bir diqqətsizliyim olarsa, mütləq şərhlər bölməsində qeyd edərsiniz. Uşaqlar, mən də onu sabitlə verərəm. Problem oradan qalxır. Əgər bir diqqətsizliyim olarsa, üzrlə hesab eləyin. 16-cı sual, radiusu 24 olan, çevrənin uzunluğu 16 pi olan qövsünə söyükləndən daxilə çəkilmiş bıçaq neçə dərəcədir? O radiusu 24 isə, onda çevrənin uzunluğu 2 pi 48 pi'dir. Düzdür, uşaqlar radius R'a 24 koyanda 48 pi'dir. Düzdür. Yəni 48 pi'ye karşı tam çevrə 48 pi'dir. Yəni 360 dereceye karşı 48 pi'dirsə, yəni 48 pi'ye karşı 360 derecedirsə, 16 pi'ye karşı neçə derece olar? Belə bir tənasüb. Sıra parsa 3x bərabərdir 360 dərəcə. X bərabərdir 360 böl 3, 120 dərəcə. Yəni bən. Hə, daxilə çəkilmiş bıçağın. Hə, deyil, 120 deyil. Bir deyil uşaq. Yaxşı, sualı oxudu. Yəni 120 dərəcəli qövsə söykənən daxilə çəkilmiş bıçaq. Təbii ki, onun yarısı olar. Yəni 16 pi, uzunluğu 16 pi olan qövs 120 dərəcədir, amma onun söykənən daxili bıçaq, təbii ki 120 dərəcə bölü 2, 60 dərəcə olar. Daxili bıçaq söykəndiyi qövsün yarısıdır. 17-ci sual tənasübdə uşaqlar. Tənasübdən x-ı tapın. Gəl vergiləri sağa sürüşdürək, canınız tutarsın. Burada yəni 100-ə vuraydı, elmi dildə desək. Sürətini 100-ə vursaq, 33. Məxrəcini 100-ə vursa 100x bərabərdir. Buradan da belə 100-ə vuray surətini və məxrəcini. Nasıl ixtisara para? 3. Qalır 100x çarpaz vuraq. 100x bərabərdir 63. X bərabərdir 63 bölü 100. Yəni 0-dan %63. B-bənd. 18. Burada, təbii ki, buradan başlamaq lazımdır. Orta məxrəc götürsək, kök altında x1, x2-ni biz orta məxrəc götürsək, sürətində kök altında x1 plus kök altında x2 alınır. Adam var burada, bunu ola bilər kvadrata yüksəlsin, işini görsün, qutarsın və sonra aldığı cavabı kökə salsın. Mənim də elə sevdiyim o da əslində. Ama, adamlar var ki, bu ifadəni, bu kök altında x1 üstə x, kök altında x2 var uşaqlar, onu adam var burada da. Adam var deyəndə, yəni qrammatik yazı olaraq belə tapılmalıdır qanuni. Yəni, x1 üstə x2 bərabər 8 olduğuna görə ikinci ədəmsalın əksi çevrilmiş kvadrat ənliyidə. Uşaq onu kök altında x1 üstə kök altında x2-nin kvadratı minus 2x1 x2 bərabərdir 8. Yəni, a kvadrat üstə b kvadrat düsturuna görə. Köməkçi düsturuna görə. x1 x2 görürüz ki, 4-dür də burada. 8 olur, 8 üstə 8, 16. Yəni, bunun kvadratı 16-ya bərabərdirsə, özü 4-ə bərabərdir. Çünki köklər cəmidir. Bu, təbii ki, müsbət ədəd olacaq. Yəni, belə tapanlar ola bilər olsun. Yəni, burada sonuncu cavab olur 4 bölünsün. Kök altında x1, x2, 4. Yəni, 4 böl 2, cavab 2 olur. Bir bəndə. Amma mən olsam, yəni, indi kiməsə görəm, məsələn. Bunu buradan ola bilər. Şərhlər bölməsində öz fikirlərinizi yazarsınız. Baxın, imtihanda necə hansı üsulda yazmışsınız. Bunu bir orta məxrəc tapandan sonra, orta məxrəc tapandan sonra, bir kvadrata yüksəldirsən, bu üsul rahatdır. Mənim öz sevdiyim odur. Məxrəcin kvadratı x1, x2, sürəti də yəni normal plus b-nin kvadratı kimi açırıq. Birincinin kvadratı, birinci ilə ikincinin iki mislidir. Üstə gəl ikincinin kvadratı bərabər. Ay, kvadrat deyəndə orada x2-nin kvadratı, bunun kvadratı kökə aparır, boş x2 qalır bərabər. X1 üstə x2 8-dir, plus 2 vur kök altında 4, məxrəcində isə 4. Beləliklə, 8 üstə 4, 12, böl 4, 3 aldım.
Bayağı da çalmıştım. Bayağı neyse almıştım ben. İki almıştım ben. Haradasa sefiledim yakın. He burada. Yok. İki vur. İki dört. Bayağı ben nice gelmiştim. Bunu tembelleyelim, bunu den vereyim. Daha geri yan orada. Çaldı mı orada diye sen. Değil uşağlar. Bakın. Harada sefle. Harada ses sefilemiş. Yani tapacağım. Minus 8. 16 oradan 4 çıkar. 4 böyle. Burada sefim yok diye benim. Aa burada. Bu da. Bu kökte olmalıydılar bunlar. Taftım he. Onu kökte olmalıydılar. He. Başa düştüm. Kök attı 12. Yani ki siz bunu artık videoda göreceksiniz. Benden kabak ben sesimi göreceksiniz. Maraklı olacak. Yok, ben de tabii ki videomu çekmeye devam ediyorum ve problem yoktu. Biz hesabımızı anladık. Bir de yazarım ebi yok, üzüldü sayın. Orta mehreç götürdü. Dediğim gibi kvadratı yükseldirem. Ve x1 plus x2 V teoremine göre ikinci adam sana eksi de yani 8 de üstte gel 4 böl 4 12 böl 4 3 ve onun kök hesabı çünkü biz onun kvadratı yükseltmişiz yani bunun ifadenin kvadratı yükseldi 3 almıştık bize ise kvadratı yok özü lazımdı yani bu üsul daha sergiledi çarp kök altında 3 çarp kök altında 3 yani A bende 19. sualda iki paralel düz katın 3. düz katlık geçmesine ana daxili çarpaz bucaklardan biri 72 derece olarsa tabii ki diğer de 72 derece olar. Çünkü çarpaz bucaklar, daxili çarpaz bucaklar beraberdir. Parabola. Uşaqlar bu x1'de normalde bu x2'de biz onu bilirik. Yani parabola x oxunu harada kəsirsə onlar x1'nin x2'dilər. Mənfi 1, x2 ise 3'dür. Adı verili fikir verin kvadratın karşısındaki. Düzdür. İndi biz V teoremine geçirik uşaqlar. V teoremine geçirik. Yani x1 üstü x2. Mənfi B böl adı. Burada x1 məlum, x2 məlum, A məlum. Yerine koyup B'yi tapırıq. Olur 2 beraberdir. Mənfi B böl, mənfi 1. B beraberdir 2 alınır. Bu benim. Ondan sonra o biri bir x1 vur x2 beraber değil c bölü. Yani burada x1 menfi 1 x2 3 menfi 3 beraberdir. A da menfi 1'di yerine koyuyoruz ve c'yi de müsbet 3 alırız. Çarpaz vururuz. 3 alırız. Ve ondan sonra b üstte gel c talep olunur. 2 üstte 3 5. 21. sual ilk etti 3. İkinci hattı 6 olan yani ilk hattı yani B1 3'dür. İkinci hattı 6'dır yani B2 ve 7. hattı da bu. Burada biz bilirik ki B2 B1 vur Q'dur. Yani 6 beraberdir 3 vur Q. Q beraberdir 6 bölü 3 2. Nasıl burada yerine koyuyoruz? B7'ni biz B1 vur Q6 da yazabilirim. B2 vur Q5 de yazabilirim. Ben B1 vur Q6 yazıram. B1'in kıymeti 3. Q'nun kıymetini 2 almışıq. 2 üzeri 6 64. 3 vur 64. Cevabı 192. C bende. Funksiya F. Verilib F. Neçə də görürüz. Uşaqlar mən burada biraz yaxşı görünmür.
6 yok benziyor. Ben 6 koyayım, yok problem değil. O öz kitapçası da öz rəqəminizi koyup şeyler bilmesinde bana yazarsınız aşağıları. Üzürlü sayın orada biraz bozulum nesi yaxşı görünmür. Yok problem değil. Yani 6 olmasın başka rəqəm olsun esas gedişdir. Yani burada x'in yerine 6 koysak funksiyanın f6 ne demektir? X'in yerine 6 koymak demektir. 3 ise 1 tam onda 5 eləyir cevap 4 tam onda 5. Ama sizin rəqəmde indi bilmədim dəqiq o neçədir. 23. Tərəfi 6 olan düzgün 6 bucağın en büyük diagonalı neçə santimetrdir? Biz bilirik ki, en büyük diagonal tərəfin 2 mislidir. 2A. Kiçik diagonal isə A kökdə 3-dür. 2 vur 6 bərabərdir 12. Dənəklər sistemi de problem deyil. Əslində yuxarında belki de ilk ağla gələn 2-yə vurmaq istəməyimizdir. Çünki bunlar islah gedir. Amma onlar islah gedirsə biz x-i tapmış olarak. Ona görə burada y-i istəyir, gəlin belə eləyək. X-in islahı üçün çalışaq. Onun üçün birinci tənliyi gəlin mənfi 3-ə vuraq. Mənfi 3-ə vurdum. Elə bil ki, bunlar vurulurdu, əlbəttə. Topladı, bunlar islah getdi. Bunları toplasa ikisi mənfidirlər. Mənfi kalır elbette karşıda ve məhrizler beraberdir. Y götürür orta məhriz ve 3 üstü 2, 5. Mənfi 6 üstü 5, mənfi 1. Bunları da topladı. Ondan sonra çarpaz vursa Y beraberdir. 5 alınır. Cevap 5 aldım uşaqlar. Baxa 25 nədir? Simetriyadır. Uyğunluğu müəyyən edin. X bərabərdir 5 düz xəttin nəzərən. Ümumiyyətlə, simetriya mövzusunda qaydalar verilir. Həm güvən əşriyyatda, həm də dimdə qaydalarla, həm də onu klasik də biz izah edirik həmişə dərslərdə. 3-4 nöqtəsini x bərabərdir 5 düz. Adamlar var bunu klasik işləyir, adamlar var qayda ilə. Qaydası belədir ki, bunu 2-yə vururuq, 10 və x-ı çıxırıq, 3-ü çıxırıq, 10 çıx, 3, 7. Amma 4 olduğu kimi qalır. 7, 4. Alınır. Yəni ki, birinci bənddə, yəni ki, orada bu n, bu da n. N bərabər 7, n bərabər 4. Ona görə 1-ə A uyğundur. İkinci bənddə Y bərabər 5 düz xəttinə nəzərən deyir A 3, 4. O da elə eyni üstündən. Sadəcə burada yenə 2-yə vururuq, amma Y-ı çıxırıq. Bunu yenə 2-yə vururuq 10, amma bu dəfə Y-ı çıxırıq, çünki burada Y-dir. Çıx 4, 6, 3 qalır. Bir cevab olur 3, 6. Yine de buna biz M'in kimi bakmalıyıq. Elbette M3'dür, N6'dır. M3, N6 Y bendinde de gördüğünüz kimi. Üçüncü de Y beraber X'de. Yine verilmiş nöqtənin Y beraber X deyende yerleri değişir. Koordinatların yerleri değişir. Onu da siz mevzudan yaxşı bilirsiniz. 4, 3 olur. Ve yine de M'in kimi baksay. M4, N3. Yine burada doğru cevap D bendidir. Bunu bilir. Uşaqlar 21 sualı izah etdim. 8-ci və 9-cu sinifləri canlı yayında görüşmüşdük. 11-ci siniflər. Və növbəti tədris ilində kursda imtihanı verib uğurlu orada oxuyub təhsil almaq istəyən bütün şagirdlərə uğurlar arzulayıram. İnşallah 11-ci sinifdə yaxşı-yaxşı oxuyub, yaxşı-yaxşı ballar yığarsınız. Müəllimlərinizin, valideynlərinizin, vətənimizin fəxri olarsınız. Bu qədər. Sağ olun uşaqlar. Eğer bir dikkatsizliyim olduysa problem yoxdur. Şərhlər bölməsində yazışarıq uşaqlar. Oldu, sağ olun, sizə uğurlar.